Bir vaxtlar çox kasıb və səfalət içində yaşayan bir ölkə var idi. Asgardiya. Bu ölkə digər ölkələrdən çox geridə qalmışdı. Amma bu ölkənin taleyi kosmosdan gələn bir meteor sayəsində sonsuza qədər dəyişəcəkdi. İnsanlar birdən yerdə titrəmə hiss etdilər. Yuxarı baxanda işıqlı bir cismin sürətlə düşdüyünü gördülər. Meteor Asgardiya sərhədlərinin içində olan kasıb bir fermerin həyətinə düşdü. Bu qoca fermer yaxınlaşanda həyətində böyük bir boşluq əmələ gəldiyini və orada çox parlaq bir mineralın olduğunu gördü. O ömrü boyu belə parlaq və mükəmməl bir element görməmişdi. Çox keçmədən kraliçanın ordusu gəlib meteorun düşdüyü yerə baxdılar. Onlar da bu mineralı götürüb kraliçaya apardılar. Kraliça bu parlaq mineralı o qədər sevmişdi ki, ondan bir boyunbağ düzəltdirdi və növbəti gün bütün kraliçaların və kralların olduğu bir məclisə getdi. Hamının gözü kraliçanın boynundakı parlayan mineralda idi. Bütün kraliçaların ona paxıllığı tutdu. Növbəti gün bəzi ölkələr kraliçaya sandıqlarla dolu qızıllar göndərdilər. Bu mineraldan sadəcə kiçik bir parça ala bilmək üçün. Bundan sonra bütün dünyadan bu mineralı almaq üçün müştərilər qızıl sandıqlarla gəldilər. Asgardiya gündən-günə varlanır və inkişaf edirdi. Hətta bu mineral çox güclü enerji mənbəyi kimi də istifadə olunurdu. İnsanlar bu mineralın necə dəyərli olduğunu görüb ona Mineral Z adını verdilər. Yəni ən son tapılmış mineral. Ölkə inkişaf edir, böyük binalar tikilir, əhali daha da varlı yaşayırdı. Amma bizim fermer isə hələ də sadə həyatına davam edirdi. O öz evində Mineral Z-dən bir parça gizlətmişdi. Onu istifadə etməsə də hər gün mineralın necə möhtəşəm olduğunu seyr edirdi. Hamı kimi qonşu ölkənin də gözü Mineral Z-də idi. Amma onlar mineralı qızılla yox, zorla ələ keçirtmək istəyirdilər. Ona görə də qonşu ordu Asgardiyaya hücuma keçdi. Kraliça öz xalqına səslənərək artıq Asgardiya xalqının zəif və gücsüz olmadığını, Mineral Z ilə çox daha güclü olduqlarını dedi. Asgardiyanın ordusu çox daha futuristik və inkişaf etmiş idi. Müharibə başladı. Və Asgardiya ordusu rəqibi darmadağın etdi. Ordu şəhərə geri qayıdanda hamı qələbəni qeyd edirdi. Artıq Mineral Z vasitəsilə Asgardiya yenilməz olmuşdu. İnsanlar Mineral Z-yə sitayiş edir, onun heykəllərini ucaldırdılar. Onlar üçün Mineral Z Tanrıdan gəlmiş bir möcüzəyə çevrilmişdi. Artıq Asgardiya dünyanın ən müasir və güclü ölkəsi idi. Mineral Z dayanmadan ölkəyə enerji verir və ölkəni inkişaf etdirirdi. Onlar geridəki kasıb günləri unudaraq rifah içində yaşayır, hətta daha çoxunu Asgardiyanın dünyanı idarə etməsini istəyirdilər. Asgardiya yeni müharibələr edir, yeni ərazilər ələ keçirirdi. Çox keçmədən Asgardiya öz ölkəsinin ərazisini dəfələrlə böyütdü. Qatıldığı bütün müharibələrdən qalib ayrılırdı. Bunu görən digər ölkələr birləşdilər və Asgardiyaya qarşı çıxmaq üçün planlar qurdular. Kraliça isə Asgardiyanın Mineral Z vasitəsilə bütün dünyaya hökm sürəcəyini deyirdi. Əhali isə daha alovlanır və yeni ərazilər ələ keçirmək üçün şüarlar səsləndirirdilər. Asgardiya ordusu yeni müharibəyə başlayır. Amma böyük bir problem var idi. Mineral Z-nin gücü artıq tükənirdi. Artıq o nə əvvəlki qədər parlaq idi, nə də əvvəlki qədər enerji yayırdı. Asgardiya ordusu ilk dəfədir məğlubiyyətlə üzləşirdi. Şəhərlərinə bombalar düşür, binaları bir-bir məhv olurdu və Mineral Z-nin enerjisi artıq tamamilə tükəndi. Düşmənlər ölkəni işğal etdi və bütün Mineral Z-ni ələ keçirdi. Asgardiyanın günəşli günləri artıq geridə qalmışdı. Onlar bütün gücünü və ordusunu itirmişdi. Artıq Mineral Z Asgardiyanın yox, Birləşmiş Ölkələrin mineralı idi. Bir möcüzə sayəsində sıfırdan inşa edilmiş bu ölkə artıq xarabalıqdan ibarət idi. Xalqın sitayiş etdiyi Mineral Z isə artıq yox idi. Onlar başladıqları nöqtəyə geri dönmüşdülər. Qoca fermer isə öz həyətində bu olan bitənə sadəcə şahidlik edirdi. O, Mineral Z-nin enerjisinə qapılmamış yeganə insan idi. Mineral Z artıq sadəcə onda qalmışdı. Amma o bunu istifadə etmək üçün yox, sadəcə gözəlliyinə tamaşa etmək üçün saxlayırdı. Asgardiya isə yenidən ac və kasıb vaxtına geri qayıtmışdı.